Mən ya dalaşma, o evdə mübarizə aparıb dalaşmalıydım. Mən də dalaşanda yoldaşımın ən acığı gələn həyasız insandır. Deyir, mənim qadında o şeydən zəhləm gedir ki, həyasız qadın olanda. Mən ona dalaşsaydım, mən 3-4 dəfə sözümü dedim ona. Dedim, belə eləmə, belə olmaz, belə eləmə, belə eləməyib. O başa düşmədi, başa düşmədi. Mən ona dalaşsaydım, o mənə deyir, həyasızsan, onsuz da boşanacaqdı məndən. Deməli, ona bəhanə lazımdır. İkinci variantı seçdim, çıxıb getməyi seçdim. O bəhanəymiş. O bəhanəymiş. Yəni, belə də bəhanədir, belə də bəhanədir. Boşanmaq üçün, qadından uzaq düşmək üçün mən indi dərk elədim. İnanın mənə, mən bu verilişlərə gəlirəm, sonra da mənə ki, çox çətin olur. Mən düzgün başa düşür. Hədə. Çox düzdür. Yox, yazıqdılar, vallahi yazıqdılar. İndi bir balaca şeydir, başa saldığınızı da həyat yoldaşısın. Sən onu başa sal, yönünə saldığınızı da nə olar? İnsanı küçəyə atmağa nə var ki? İnsan görürsə ki, küçədə pişiyi götürür, İraq atamızdan, anamızdan, iti götürür, saxlayır, onu yedizdirir. Hər sözü söz eləmək olmaz, ailəçilik başqa şeydir, müqəddəsliydir. Ailəçilik müqəddətlikdir, başa düşürsən. O ilə dost oldum, amma o deyir ki, mənim bir həyatsız qadından zəhləm gedir, bir də evdən çıxıb gedən qadından. O elə bir bəhanə elədi məni, bəhanə tapdı ki, sən həyatsız deyilsənsə, onda evdən çıxıb gedən qadınsa, ləkə vurdu da mənə. Amma mən ona axı dost oldum, biz 7 il dost kimi yaşadıq, dost oldum o ilə. Sirdaş oldu, dost oldu. Mən onun sözlərini, sirlərini heç kəsə danışmadım, amma o mənim sözümü, söhbətimi getdi, öz ailəsinə danışdı. Həni, aydın da. Biz əgər dostluqsa, sir söhbət danışırıqsa, mən sənin söhbətimi danışmıramsa, sən də gedin mənim söhbətimi heç kəsə danışma. Axı, mən səninlə dost oldum. Sən amma iki dənə dedin ki, bir evdən gedən qadından zəhləm gedir, bir də həyasız qadınla. Həyasızlığı deyə bilmədim mənə, evdən gedməyə damğa vurdum mənə ki, hə, evdən getdik, bunun damğası budur, bunun ləkəsi budur, damğası budur. Amma olmaz idi, biz 7 il bir yerdə yaşadıq, bir evdə yaşadıq 7 il. Çörək kəsdi, dost olduq, olmaz idi axı belənçinə. İnan mənə, Elgiz, and olsun kəsdiyimi saxı salama. Bizim səmimiyyət. 3 dəfə, 4 dəfə həyat yoldaşımın səsini eşitməsəm telefonda. İşə gedir də, başa düşürsən. O gedir səhər işə gedəndə təxmini 1 saatdan sonra zəng eləyirəm. Necə çatdım? Qoy, hiss eləməsin ki, bu arxasızdır. Onun arxasında həyat yoldaşıdır yəni. Necə, başa düşmədim. Necə ola bilər? Axı, insandır. Bax, gözü yerində, saçı yerində, normal. Mən bu neçə vaxt gəlib gedirəm. Əlbiyyəsində söz ola bilmək. Çox, çox, çox. Adamın üstündə Allah var. Danışanda deyirik ki, yaradan, yaradan. Yanırsız, pulumdan da keçdim, canımdan da keçdim. Üzr istəyirəm, xanım. Getdin, bir başqasını aldın. Sonra. Axı, ömrümün sonunda, yəni mənim yaşıma gəlmiş çatanda, ey insan, oturub fikirləşəcəksən, mən nə inədim bu illər ərzində? Bir neçə qadını bədbəxt elədim. Bunu fikirləşəcəksən, onda belə insan yetdiyə, mən üzr istəyirəm. Mənə baxanlardan, əgər Allah Taala yaradan bizim adımızı insan qoyubsa, biz insan kimi düşünməliyik, insan kimi fikirləşməliyik, insan kimi hərəkət eləməliyik. Gül kimi Azərbaycanlı qadındır. Niyə indi o köllərə düşməlidir?